Ziran heyətini sizə təqdim edirik. Qapını 41 Anar Nəzirov qoruyur. 19 Təmkin Xəlilzadə, 8 İlkin Muradov, 10 Rəhim Sadıxov, 32 komanda kapitanı Qismət Aliyev, 23 Andriya Lukovic, 14 Amidu Keita, 44 Dimitrios Çantakias, 5 Moiz Adeleu, 26 Nemanja Andelković və 7 Felipe Pahtman. Komanda baş məşqçisi Rəşad Sadıqovdur. Breykdə meydan mərkəzindən Neftçi futbolçuları oyuna başladılar. Emin Mahmudov topu sol cinaha ötürdü. Sağda Donyodur. Belə başa düşdüm və Bakamoyski bugün mərkəz hücumçusu kimi oynamalıdır. Rəhim Sadıqov topu ələ keçirdi. Rəhim Sadıqov topladı. Solda Keita sürətləri. Sadıqov topu aparır. Rəhim Sadıqovun ötürməsi. Amma keçməli bu ötürmə və Salman Kvikveliyə gəldi top. Transferlərindən biri Zirənin. Adileo, onun 26 yaşı var. Beninli futbolçu. Breda'da oynamışdı ötən mövsüm. Neftçi baxımdan, Neftçi düşərgəsi baxımdan 2 qat məyus edici bir fakt idi. Və qapçı top əlindən buraxır. Top qapıdan 1-0. 1-0 Bogomolski. Etici Ənətovlar rəqabətdən qalib ayrılmışdı. Oy, oy, oy. Düzgün ümumiyyətlə əlini tutmadı və Bogomolski. Özgün ötürməsi Çantakias yerindədir. İki Muradov. Laval topu ondan aldı. Qayda bozulmayıb. Hakim bildirir. Sayev topladı. Sayev ötürdü topu cərmə meydançasına tərəf. Baş hakim etirazı var idi. Yəqin ki bu epizodla bağlı ama Neftçi qarşısında. Laval sol cinahda topu qəbul edir yenidə. Laval. Laval topladı. Atacabirə verdi topu. Atacabir. Qapıya zərbə. Topu asfərlə qapının üstündən keçir. Rəhim Sadıqov. Lukovic. Adileo ötürdü topu cər meydan çalsına tərəf. Salomon Kvikveliyə başla çıxarır ama Zirənin hücumu devam edir. Yenidən Rəhim Sadıqov topladı. Rəhimin ötürməsi qapı qarşısına. Və Pahtman zərbə vurma imkan. Andrey Lukovic. Yoxsa Rəhim Sadıqov. Lukovicin zərbəsi. Və topu az fərqli qapıdan alı keçir. Yaxşı zərbə idi. Məsələn, əmin istiqaməti, əmin cinahı da artıq bağlanmışdı. Əli ilə Laval qaxtayağa ciddi bir şey yoxdur. Qismətdə irəli ötürmə. Rüstəm Əhmədzadə. Rüstəm Əhmədzadə və Salomon Kvikveliyə. Zərərsizləşdirdi. Baxırıq təkrara Rüstəm. Cərmə meydançasına tərəf top ötürülür və mübarizə gedir. Başla qapıya doğru zərbə. Top qapıdadır. Top qapıdadır. 2-0. Baxaq bir daha təkrara düzü. Tam müəyyənləşdirmək çətin idi. İndi baxaq. Bir daha baxaq. Təkrar top ötürüldü cərmə meydançasına tərəf. Burada Ata Caber. Bəli, son olaraq ayaq qoyan Antonio. Çantakias və dəqiq deyil ötürməsi. Sayev top ələ keçirir. Arveladze. Ata Caber. Pato. Pato verdi top Arveladze'ya. Emin Mahmudov. Kapıya doğru zərbə və üçüncü gol. Bu vəziyyətdən çıxa bilmir və üçüncü golu da gəldi Neftçinin. Bütün bunlar Neftçinin oyuna nəzarət etməsinin oyunda daha yaxşı təsir bağışlamasının məntiqi nəticəsidir. Bax, Coşkun topu sağcına ötürdü. Sərtan Taşkın. Coşkun dinləyir. Coşkunun zərbəsi və Adil Məmmədov yaxşı oynayır. Bir daha təkrar izləyirik. Sərtan Taşkın ötürdü topu. Coşkun Dünyev'in zərbəsi və Aqil. Neftçi maçın sonlarında da oyna. Tam şəkildə nəzarət etdi. Tam şəkildə üstünlüyü var idi və 3 xalı qazanır Neftçi bu maçda. Reykamp və Rəşad Sadıqov.